şiddətlə qınıyoruz. Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu 20 yanvar faciəsinin 32-ci il dönümü ilə əlaqədar Azərbaycan xalqına başsağlığı verib. Bu barədə nazir Twitter hesabında paylaşım edib. Qardaş Azərbaycan azadlıq yolunda tarixə düşmüş ən ağır xatirələrindən biri olan 20 yanvar şəhidlərini rəhmət və hörmətlə anıram. Tək millət, tək ürək, tək can, Türkiyə Azərbaycan deyə paylaşımda bildirilib. Türk Dövlətləri Təşkilatı Ağsaqqallar Şurasının sədri, Türkiyənin Hakim Ədalət və İnkişaf Partiyasının sədr müavini Binəli Yıldırım da 20 yanvar faciəsinin 32-ci il dönümü ilə əlaqədar Azərbaycan xalqına başsağlığı verib. Bununla bağlı Twitter səhifəsində paylaşım edən Binəli Yıldırım, qardaş Azərbaycan azadlığı uğrunda canlarından keçən 20 yanvar şəhidlərini rəhmətlə anıram deyə paylaşımında bildirib. Paylaşım edənlər arasında Türkiyənin Azərbaycandakı səfiri Cahid Bağcı da var. Bu gecə qərənfillərin ağladığı gecə, bugün günəşin doğmadığı gündür. 1990-cı il yanvarın 20-sində Bakıda müstəqillik, azadlıq uğrunda şəhid olan can qardaşlarımızın xatirəsini hörmət və ehtiramla anırıq. Ruhları şad, məkanları cənnət olsun. Onları unutmayacağıq deyə səfir bildirib.